Allah imkanını daha da çox artıq eləsin ki, tez-tez belə tədbirlər keçirəcək. Çox sağ ol. O imkanlara da belə bir qismət olsun, onlar da keçsin. Görsən bu gün nə qədər uşaq sevindirmişsən. Allah səni sevindirsin. Çox sağ ol. Sağ ol. Əfran da deyəsən yoxdur burada. Əfran dayı, sən adəsən. Sən arvadı çox sevəsən, zətən evdən çölə çıxmırsən ki. Bir eşkör bir kamera getirsin. Yine kolu sahil, yine sarı dağ. Gözüm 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 sarı. Burada sanki yana şahı sarı. Başta ara yok. Hep oynadın. Bir eşi ola. Mazaka. Bir adı sol mazaka. Ritim sağda oynamak isteyenler var. Dedim. Ritim. Çağırın. Hadi. Ritim. Tamam. Thank you.